Hörmətli yoldaşlar, Allah hər kəsə rəhmət eləsin, dünyasını dəyişib. Hörmətli Alqayıt müəllim, Şuriya müəllim. Bunlar yaxşı bilirsiniz ki, dahi olublar. Özdə bu, Azərbaycanda tamadalıq deyilən bir qurumu yaradıcılardır bunlar. Cavan vaxtı Alqayıt müəllim, Şuriya müəllimə belə bir şeir yazıb, deyişmə şəkilindədir. Yazır ki, ay Şuriyə, məndən sənə amanat, çalış ildə devlətsiz ol, varsız ol, qədir bilməz qamətini əyməmiş, bağban olsan, baxçasız ol, barsız ol. Hatırladım taleyimin püşkünü, qara çıxdı, heç görmədim xoş günü. Bir yada sal, Leyli Məcnun eşkini, könül vermə gözəllərə, yarsız ol. Alqayıtdan qumar istə, xal öyrən, nə desələr, sakit dayan, lal öyrən. Ay, yalçaqlığın zurnasını çal öyrən, qabal götür, dümməkdən vur, arsız ol. Şuriya müəllim ona belə bir cavab yazır ki, İstəyirsən, saylasan Alqayıt, çalış ildə devlətli ol, varlı ol, quru addan vəzifədən nə çıxar, bağban olsan, baxçalı ol, varlı ol. Sən kimsən ki, püş çatırsan İqbala, demirsən mi, yazı, qismət var bala, heç kim yarsız yetişməyib vüsala, sevrəkdən bir vəfalı, yarlı ol. Şiruyəyəm, qumarım var, xalım var, yaxşı yaman, nədir desən, halım var. Arsızlara uyuşmayan yolum var, qatil olma, qeyrətli ol, arlı ol. Şuriya müəllim bir də Kəlbəz haqqında belə bir şeiri var, yazır ki, hər yanı gül açıb, laləzər olub, atıb ürəyindən dərdi Kəlbəcər, baba mələskərin sevdiyi diyar, şəmşirin, qurbanın yurdu Kəlbəcər, gözəlli yeşki ilə yaranıb təkcə, zirvədə qartalı məğrurdu necə, bir yanı Qarabağ, Bir yanı göyçə, ömrə ziyadı, nurdu Kəlbəcər. Yalçın qayaları keşiksin əskər, hüsnünə baxmamaq olarmı məgər? Cənnət dedikləri düzdür sən əgər, cənnətdən safalı yerdir Kəlbəcər. İsti suyu bir bəzəkdir özü tək, müqəddəsdir çörəyi tək, duzu tək, şiruyənin söhbəti tək, sözü tək, incidir, gövhərdir. Dürdü Kəlbəcər. Allah Şuriya müəllimə, Alqayıt müəllimə rəhmət eləsin. Onun poeziyasını sevən hər bir kəsə can sağlığı.